40-cı surə, surə Ğafir. Məkkədə nazil bolğan 85 ayət. Nəhayəti şəfqətlik və mehriban Allahın ismi bilən başlayımın. Hamim. Bu kitab ğalib, yəni bu Qur'an ğalib. Həmmini bilgüçü Allah tərbidən nazil qılınğandır. Allah günahını məğfirət qılğıcıdır. Tövbini qobul qılğıcıdır. Allah'nın azabı qattıqdır. Allah inam egisidir. Onundan başqa heç ilah yoxdur. Aqibət qaytadığan cay onun dərgahidir. Allah'nın ayetleri toğrusuda, yani Qur'an toğrusuda pəqət kafirlər mücadilə qilishidir. Onların şəhərlərdə berib kilib yürüşlərə məğrur bulub ketməyin. Onlardan burun, yani o Məkkə kafirlərdən burun, Nuhnun qəvmi və onlardan keyinki peyğəmbərlərə qarşı uyuşqan Ad və Samudqa oxşayış cəmaələr peyğəmbərlərini inkar qıldı. Peyğəmbərlərini inkar qılğıcı ümmətlərdən hər ümmət özlərinin peyğəmbərini halaq qılışını qəsdlədi. Haqqı bekar qılış üçün batıl sözlər arqılıq peyğəmbərlər bilən münazir qılışdı. Şunun bilən onları halaq qıldım. Mənim azabım qandaq ikən? Şunundak, yəni ilgirki ümmətlərə tegişlik bolğandak, Pərvərdigarının azabı kafirlarga tegişlik boldu. Onlar dozaq əhlidir. Ərişini kötürüp durğan və ərişinin çövürsüdeki pərişdilər Pərvərdigarığa təsbih etidu. Həmdi etidu. Onunğa iman etidu. Möminlərgə məğfirət tiləydu. Onlar etidu. Pərvərdigarımız, sinin rəhmətin və ilmin həmmin ərsini öz işçiyə alıdu. Tövbi qılğanlarga və sinin yolunğa əgəşkəllərgə məğfirət qılğın. Onlarını dozaq azabıdın saqlığın. Pərvərdigarımız, sən onlarını onlarının atı boğulurdun, ayallırdın, əvladlardın yaxşı bolğanlarını onlarga vədə qılğan məngülük cənnətkə kirgüzgün. Sən həqiqətən qalibsən, hikmət bilən işqılğıçsən. Pərvərdigarımız, sən onlarını yaman işlərdən saqlığın. Sən kimni yaman işlərdən saqlaydıkənsən, şübhisiz ki, bu gündə sən onunğa rəhmət qılğan bolasən. Bu çox bəxtdir. Şübhisiz ki, kafirlərğa Allahın dünyada sizlərə bolğan gəzibi, sizlərin axirətdə bir-birinlərə bolğan gəzibanlardan işib düşüdü. Çünki sizlər İmanğa dəvət qılınatdınlar, lakin iman etməyətdınlar deyə nida qılınadı. Onlar, Pərvərdigarımız, bizni iki qətim öldürüb, iki qətim tirildirdi. Biz günahımızı xira qıldıq. Əmdi çıxış yolu tepilərmə, deydi. Bu, şunun üçündür ki, sizlər Allahını bir deyə bilişə çağırılığında bunu inkar qıldınlar. Allohga sherik keltirilsa, uni tasdiq qilasizlar. Ya'ni Lot, Uzza qatorliq butlarga cho'qinishga chaqirilsanglar, uni tasdiq qilasizlar. Ularning ilohligini e'tirof qilasizlar. Hukm yuksak, buyuk Allohga xosdir. Alloh sizlarga qudratining alomatlarini ko'rsatdi. Sizlarga ko'kdan yomg'ir bilan rizq tushirib berdi. Faqat Allohning toyatiga qaytgan kishilarla Allohning oyatlaridan vaz nasihat olib. Dininglarni shirkdan va riyodan sof qilgan holda Allohga ibodat qilinglar. Kofirlar yoqtirmagan taqdirdami Allohning martabasi yuqoridir. Allah erişinin egisidir. Halayık mülakat buluşurduğun künden agahlandırış için, yani kıyamet gününün agahlandırış için Allah öz hükmü boyu içe bendilerden halıgan Adem'e vahiy çürüdü.
Onlar kabirlerden çıkan künde Allah'a onlardan hiç narsı mahbi kalmaydı. Yani onların ehvalidin, emellerden ve sırlardan hiç narsı mahbi kalmaydı. Bugün padişahlık kimge has? Galip bir Allah'a hastır. Bugün her adamge kılgan emelge yarışa ceza verildi. Bugün zulüm yoktur. Allah hakikaten tiz hesap alğıcıdır. Onlar ne kıyamet günüden agahlandırır. O çağda diller korkunuşunun kattığılığıdır, boğuzlarga kaplışı valıdır. Onlar kaygı hesretki toludur. Zalimlarga yakın dost ve şapayeti kabul kılınadığın şapayetçi bulmaydı. Allah közlerinin hıyanetini ve dillerdeki yoşurun nerslerini bilip durdu. Allah adıllık bilen hüküm çıkırdı. Onlar Allah'ını koyup ibadet kılavatkan butlar hiç nersige hüküm çıkarışka kadir emez. Allah hakikaten bendilerinin sözlerini anlap durgucudur. Onlarının işlerini körüp durgucudur. Onlar zeminde seyri kılıp, onların ilgiri ötgenlerinin akıbetinin kandak bolgallıkını gözetmedi mi? Onlar bolsa zeminde küç kuvvet ve yadigarlıklar, yani öy imarat kuruluşları cihette, bulardın üstün idi. Yani senin kavminin kafirlerden üstün idi. Günahı tüfeyledin, Allah onlarını cezaladı. Onlarını hiç ehedi Allah'ın azabıdan saklap kalalmadı. Bu şunun üçündür ki, onlara peygamberleri röşen möcizlerini ilip gelgeniydi. Onlar şenmedi. Şunu bilen Allah onlarını cezaladı. Allah hakikaten güçlüdür. Allah'ın azabı katlıktır. Biz Musa'nı möcizlerimiz bilen, röşen delil bilen, hakikaten Firavun'a, Haman'a ve Karun'a evettik. Onlar Musa'nı yalgancı sihirgar deyişti. Musa, onlara dergahimizden hak bilen kelgende, yani peygamberlik bilen kelgende, onlar Musa bilen iman etkallarının oğullarını neslini kurutuş için öldürünler. Ayallarını hizmetki siliş için kaldırınlar dedi. Kafirlerinin helin mekeri pekat berbat buludu. Firavun eytti. Beni koyutunlar. Musa'nı öldürmen. Musa özünü menden kutulduruş için perverdigarını çakırsın. Men hakikaten Musa'nın dininlerini özgerti ötüşüdün. Ya ki zeminde kalaymıkançılık tuğdur işidin. Yani bu devlette kalaymıkançılık tuğdur işidin korkumun. Musa eytti. Men hakikaten menin perverdigarım. Ve silerinin perverdigarınlar bulgan Allah'ı sığınıp, hesap günüge işinmeydiğen, yani kıyamet günüge işinmeydiğen, her bir mutekebbirinin ziyankeşlik kılışıdın panah dileymen. Firavun hanıdanığı mensup, imanını yoşuradığan bir mümin adam etti. Siler perverdigarım Allah degen kişini öldüremsile, halbuki o silerge hakikaten perverdigarınlarının dergahidin röşen delillerini ilip geldi. Eğer o peygamberlik davası da yalgancı bulsa, yalgancılıkının zini onun özgüdür. Eğer o rastçıl bulsa, o silerini korkutkan azabının bir kısmı silerge kilidir. Allah hakikaten haddidin aşkan yalgancını hidayet kılmaydı. Ey kavmim! Bugün seltenet silerinin ilkinlerdedir.
Misr zeminidə sizlər qalibsizlər. Əgər bizə Allahın azabı gəlsə, onundan qutuluşqa bizə kim yardım verədi? Paravin aytdı. Mən sizlərə faqat nəmini doğru deyə qarasam, şunu məsləhət verəmin. Sizləri mən faqat doğru yolğa başlayıram. Mömin adam aytdı. Ey qavmim, sizlərin Nuh, Ad, Samud qavmlərinə oxşaş və onlardan keyinkilərə oxşaş cəmaələr uçurğan cəzağa uçurşunlardan qorxma. Allah bəndələrinə zulm qilishni xohlamaydı. Ey qavmim, mən sizlər üçün həqiqətən qiyamət günüdən ənsirəyəm. O gündə dozaq azabının dəhşətindən qorxub arqanlığa çəkinisizlər. Sizlərə Allahın azabından heç qutulduruğucu olmaydı. Kim ki Allah onu gumrah qıldıqan, onu hidayət qılğucu olmaydı. Şək şübhəsiz ki, ilgiri sizlərə Yusuf Allahın dərgahından örüşən möcüzələrini elib gəldi. O elib gələn dəlildən sizlər haman şəkləndinizlər. Ta ki o vəfat bolğanda dəlil pakitsiz halda Allah onundan keyin hər kəs peyğəmbər əvətməydi o dedinizlər. Allah günahda həddidən aşqıçını, dində şəkləngücünü müşündaq azdırdı. Allahın ayətləri üstüdə özlərini Allah tərəfindən gələn heç qandaq dəlil olmasın. Qarısığı cancallaşıdığanlar Allahın dərgahında və möminlərin nəzərində qatlıq nəfrətə qaladı. Buzğunçuluq qılıb imandan baş tartqan, bəndələrə zomagarlıq qılğan hər qandaq adamın dilini Allah məşindaq peçətləb atdı. Bir əvin vəziri Hamanğa, ey Haman, bana bir igiz bina salgın. Onun bilen ben dervazlarga, asmanın dervazlarga yetişim mümkün. Şunun bilen ben Musa'nın ilahini körey. Ben hakikaten Musa'nı yalgancı dep güman kılmen dedi. Peravenge onun yaman emeli şundak çıraylık görüstüldü. Peraven gümrahlıkı tüpeyledin, hidayet yoludun meni kılındı. Peravinin heli mekeli peka bekardır. Peravin hanıdanıdın iman yetkan kişi etti. Ey kavmim, siler bana ergişinle. Ben silerini doğru yolu başlayayım. Ey kavmim, bu dünya terikçiliki pekat vaqtlıq paydalanışdan ibarətdir. Ahirət haqiqatan məngülük qarargahdır. Kim ki bu dünyada birer yamanlıqını qılıdıkən, onunğa ahirətdə şununğa layiq cəza berilədi. Məyli ər bolsun, məyli ayal bolsun, kim ki özü mömin turub, birer yaxşı iş qılıdıkən, əni şular cənnət kirdi. Cənnətdə onlara hesabsız rızıq verilidi. Ey qavmim, mənə nəmidir ki, sizləri mən dozaqdan qutuluşqa dəvət qılıram. Sizlər bolsanlar məni dozaqqa dəvət qılısınız. Sizlər məni Allahnı inkar qılışqa, mən bilmədiyim nərsələri onunğa şərik gətirişqə dəvət qılısınız. Halbuki mən sizlərini qalib, bəndilərinin günahlarını nəhayət məğfirət qılğıcı Allahqı dəvət qılımən. Həqiqətən sizlər məni onunğa ibadət qılışqa çağırısınızlar. Yəni putqa ibadət qılışqa çağırısınızlar. Onun dünya və axirətdə özünə ibadət qılışqa çağırığını yox. Bizning oxir bordigan joyimiz Allohning dargohidir. Gumrohlikda haddidan oshguchilar ahli do'zaxdir.
sizlarga azob nozil bo'lgan chog'da sizlarga aytgan so'zimning rostligini eslaysizlar. Men ishimni Allohga topshiraman. Alloh haqiqatan bandalarini ko'rib turg'uchidir. Alloh uni Firavn jamoasining suiqasdlaridan saqladi. Firavn jamoasiga eng yomon azob nozil bo'ldi. Ular atigini oqshimi o'tga to'g'rilinib turadi. Qiyomat qoyim bo'lgan kunda, ey Firavn jamoasi, azobning eng qattig'iga do'zax o'tiga kiringlar deyiladi. U chog'da ular do'zaxda o'zaro munozirlashadi. Ojiz ergashuvchilar hokavur ergashtirguvchilarga, shubhasizki biz sizlarga ergashgan edik. Bizdan do'zax azobidan bir qismini ilib tashlay olamizlar deydi. Hokavur ergashtirguvchilari, shubhasizki biz hammamiz do'zaxda turamiz. Allah haqiqatan bandalarining orasida hukm chiqardi, deydi. Do'zaxdagilar, do'zaxqa muakkal farishtalarga, sizlar Parvardigoringizga duo qilinglar. U bizdan bir kunlik azobni yeniklasgan, deydi. Ular, ya'ni u do'zaxqa muakkal farishtalar, payg'ambaringizlar sizlarga ro'shan mo'jizalarni ilib kelmaganmidi, deydi. Ular, ya'ni u kuffarlar, ha, ilib kelgan edi, deydi. O farishtalar, sizlar duo qilinglar, lekin kofirlarning duosi foydasizdir, deydi. Shak shubhasizki, biz payg'ambarimizga, mu'minlarga, hayoti dunyoda va farishta, payg'ambar va mu'minlardan bandalarning amallariga guvoh bo'ladigan guvohchilar hozir bo'ladigan kunda albatta yordam beramiz. O kunda kofirlarning o'zlari foyda bermaydi. Ular la'natga uchraydi. Ular oxiratning azobiga duchor bo'ladi. Shubhasizki biz Musoga hidoyat ato qildik. Isroil avlodiga kitobni miros qilib berdik. Ya'ni Tavratni miros qilib berdik. U aql egalari uchun hidoyatdir va nasihatdir. Ey Muhammad, mushriklarning yetkizgan aziyatlarga sabr qilgin. Allohning senga va sening tavalaringga yordam berish va'dasi haqiqatan haqdir. Gunohingga istig'for etgin. Atigini oqshimi Parvardigoringga hamd bilan tasbih etgin. Shubhasizki Allohning oyatlari ustida o'zlariga Alloh tarafidan kelgan hech qanday dalil bo'lmasdan qorisig'i janjallashadiganlarning ko'kraklarida faqat kibr bor. Ular Allohning nurini o'chirishdan iborat maqsadiga yetilmaydi. Allohga sig'inib, ularning sharridan panoh tilagin. Haqiqatan Alloh hammani anglab turuvchidir. Hammani ko'rib turuvchidir. Osmonlarni va zaminni yaratish albatta insonlarni yaratishdan ko'p qiyindir. Va lekin insonlarning ko'pchiligi buni uqmaydi. Ammo bilan ko'zi ko'rdigan odam barobar bo'lmaydi. Ya'ni mu'min bilan kofir barobar bo'lmaydi. Iymon etgan, yaxshi amallarni qilgan odamlar bilan yomon ish qilguvchi odamlar barobar bo'lmaydi. Sizlar oz vazn nasihat olasizlar. Qiyomat cho'qim keladi. Uningda shak yo'q. Va lekin insonlarning to'lisi uningga ishonmaydi. Shuning uchun ular o'lgandan keyin terilishni, qiyomat kuni beriladigan mukofot bilan jazoni inkor qiladi. Parvardigoringlar aytdi: "Menga duo qilinglar. Men duoyinglarni qabul qilaman.
tiliginlarını berimen. Şübihisiz ki, menin ibadetimden çoğçılık kılıp baş tartıdığallah har halda cehennemge girdi. Kündüzü işlep yetken har hallıktın, aram ilişkiler üçün Allah sizlerge keçini karanlığı kılıp yarattı. Terekçilik yolu da hareketlenişler üçün kündüzünü yoruk yarattı. Allah insanlara hakikaten merhametlidir. Velikin insanların tolusu Allah'ın ihsanına şükür kılmaydı. Allah'ın merhameti ve nimetlerine nankurluk kılıdı. Yani şu Allah sizlerinin perverdigarınlardır. Hemmin ersini yaratkıcıdır. Onundan başka hiç ilah yoktur. Kandak mı Allah'a ibadet kılıçtın, butlarga ibadet kılıçka borulup gitsle? Allah'ın ayetlerini inkar kılgallar, hidayettin ve hakikattin şundak borulup gitsle. Ey Muhammed! Kavminin Allah'ın ayetlerini inkar kılgallıkıga kaygırıp gitmeyin. Onlardan ilgere ötkeller muşundak kılgan. Allah sizlerge zeminni turalgu, asmanni bina kıldı. Sizlerni süretke kirgüzdi. Sürtünlarni çıraylık kıldı. Sizlerge türlük pak nerslerni rızık kılıp verdi. Yani şu Allah sizlerinin perverdigarınlardır. Alemlerinin perverdigarı Allah'ın berkti büyüktür. Allah hayattır. Onundan başka hiç ilah yoktur. Dinlerini şeriktin ve riyadın sapkılgan halda onunla ibadet kılınla. Cimmi hemdü sana alemlerinin perverdigarı Allah'a hastır. Ey Muhammed, eytkin ki, perverdigarımdan bana rüşen deliller kelgen çağda sizler Allah'ını koyup ibadet kılavatkan butlarınlarga ibadet kılıçtın meni kılındım. Alemlerinin perverdigarına boysunuşka buyuruldum. Allah sizlerinin atanlar Adem aleyhisselamını tüpıraktın. Onun evladını aldı bilen abi menidin. Andın lehti kandın yarattı. Andın o silerini ananlarının karnada boğak halıdınlarda çıkardı. Andın küç kuvvet ve akılda kemalet yişi yani karan vaktanlarga yetisle. Andın kere isle. Bazınla burun vapat bulup gitisle. Andın siler muayyen vaktkice yaşayisle. Siler Allah'ın kudretinin delillerini şenkeyizle. Allah terildirişke ve öldürüşke kadir. O berer işini kilişini irade kılsa, onun vücutki kel deydi de o vücutki kilid. Allah'ın ayetleri üstüde cancallı şevatkallarını körmedin mi? Onlar kandak mı hidayettin gümrahlıkka burulup gitidu? Onlar kitabını inkar kıldı. Yani Kur'an'ını inkar kıldı. Peygamberlerimizge biz nazil kılgan mucizelerini inkar kıldı. Onlar uzakka kalmay inkar kılganlıklarının akıbetini bildi. O çağda yani dozakka kergen çağda onlarının boyullarda takaklar ve zincirler bulup. Ular kaynak soğuğa sörep girildi. Andın otu köydürüldü. Andın ularga Allah'ını koyup şerik keltürgen butlarınlar kayerde deyildi. Ular, o butlar özlerini bizden çetki aldı. Belki biz ilgiri hiç nersige ibadet kılmaydık deydi. Allah kafirlerini muşunda gümrah kıldı. Bu azap sizlerinin zeminde haksız revişte günah kılıp,
pul malını haram yollarga sərf qılğanlığınlar üçün xoşal bolğanlığınlar və haqavar bolub ketkənlığınlar üçündür. Sizlər dozaqnın dərvazlarından kirib o yerdə məngə qılınlar. Mütəkəbbirlərinin cayı nəmə degan yaman. Ey Muhammed, qavmının seni inkar qılğanlığına səbir qılğın. Allah'ın onlarını azaplaş doğrusudaki vədisi hakikaten haqdır. Sana biz onlara vəd qılğan azabın bir qismini görsəsək, bu Allah'ın vədisigə vəfa qılğanlığıdır. Ya ki seni onu görsətdən burun vəfat qıldırsaq, onlar bizim dərgahımıza qaytırılıdır. Qiyamətdə onlar azabqa düçar olurdu. Səndən elgiri biz həqiqətən nurgun peyğəmbərlərini əvətdik. Onların arasında sana bayan qılıb bərgənlərimiz mi? Bayan qılıb bərməgənlərimiz mi bax? Heç qandaq peyğəmbər Allahın iznisiz birer möcüzə keltirəlməydi. Allahın əmri kəlgən çağda, yəni qiyamət kəlgən çağda, kişilərinin arasında adalet bilən hökum çıxırladı. Bu çağda haqqı qarşı turğuçlar ziyan tartıdı. Menişinlar və göçlərini yiyişinlar üçün Allah sizlərgə hayvanlarını yarattı. Onlar sizlərgə nurğun payda kəltürüdü. Onlarga minib, dedanlarga pükkən hacidanlardan çıxıslar. Quruqluqda yük taqanlarını onlarga artıslar. Dənizdə kimilərgə qaçılayıslar. Allah sizlərgə qudretinin alamətlərini görsətdi. Sizlər Allahın qudretinin qaysı alamətlərini inkar qılısınızlar? Onlar zəmində seyr qılıb, onlardan ilgirkilərinin aqibətinin qandaq bolğanlığını gözətmədimi? Bulardan onların sanı köp idi. Zəmində güc-quvvət və yadigarlıqla, yəni öy imarət cəhətdə bulardan üstün idi. Onların qolğu kəltürgən nərsələri onlara əs qatmadı. Onlara peyğəmbərləri rüşən möcüzlər bilən kəlgəndə özlərdə bar ilim bilən pəxirlənib peyğəmbərlərini inkar qıldı və məsxir qıldı. Onlara özləri məsxir qılğan və kəlsi deyib aldırğan azab nazil oldu. Onlar bizim azabımızı görgən çağda biz bir Allahqa iman etdik. Biz burun Allahqa şirk qılğan butları inkar qıldıq dedi. Bizim azabımızı görgən çağda etdiyin imanın onlara faydası olmadı. Bu Allahın bəndələri arasında tutqan yoludur. Yəni azabını görgəndə etdiyin imanın faydalıq olmazlığı Allahın bəndələri arasında tutqan yoludur. Bu çağda kafirlər ziyan tartqıcı oldu.